14 iyul 2024-cü il Kəlbəcər rayonu Böyük Yalagöllər Sarıyer yaylağındayıq. Əmim Fazil, sol tərəfdən başlayanda əmim Fazil, əmim Rəhman, əmim oğlu Amir, əmim Uğurlu, əmim oğlu Salih və mən, Əziz Qəmbərov, video operatorumuzda Gəncəli Qəmbərov qardaşım. Allah şəhidlərimizə rəhmət eləsin. İlk öncə bu yerlərə gələndə hər birimizin dilimizin əzbəri şəhidlərimizdir. Onların ruhları qarşısında baş əyirik. Bu gözəllikləri bizə onların qanı bahasına əldə eləmişik. Erməni dığaları deyirlər, ay Rus aldı verdi, ay filan elədi. Yox, bizim təkcə ikinci Qarabağ müharibəsində 5000-ə yaxın şəhidimiz var. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Dünya şöhrətli Müzəffər Ali Başkomandanı var eləsin. Onun siyasi iradəsi nəticəsində, ağlı, duhası nəticəsində bu torpaqlarımız işğaldan azad olunubdur. Azərbaycan xalqı qeyrətli, qüdrətli xalqdır. Həmişə olub. Ancaq Azərbaycanın qeyrətli, igid sərkərdələri də çox olubdur. Son 250 ildə İlham Əliyev möhrünü qoydu və Nadir Şah Əfşardan sonra Azərbaycan torpaqları itirə-itirə gedirdi. Yeganə lider İlham Əliyev olubdur ki, Azərbaycanın tarixi torpaqlarını bir-bir bərpa eləyir. İnşallah biz əminik ki, tarixi digər torpaqlarımız da bərpa olunacaqdır Cənab Prezidentin, Ali Başkomandanın sayəsində və bu gözəlliklərə bizə bəxş eləyən bir daha Tanrıya şükürlər olsun. Dünənlərim Kəlbəcər rayonu Molla Bayramlı kənd ərazisində yerləşən Sərkər yaylağında Amil əmioğlunun qonağıydıq. Günlərimdə Yemlihi yaylağında Fazil əminin qonağıyıq. Allah qonaqlarını daimi bol eləsin, xeyir işlərə gəlsin qonaqları. Allah dövlətlərinə min bərəkət versin, canlarını sağ eləsin. Elə Fazil əmi, buyur sən də. Həmişə siz gələsiniz qədərlim. Bu gözəl diyara ağla gəlməyən Kəlbəcərin bu gözəl yaylaqlarını qadnam ermənilər, şərəfsiz ermənilər əlimizdən 30 il idi almışdı. Elə dilimizin əzbəri olan həmişə dediyiniz sözlər Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canı sağ olsun. Hörmətli İlham Heydər oğlu Əliyev, çox sağ olsun ki, ona minnətdarıq. Kəlbəcər torpağını, bu gözəlliyi, bütün işğalda qalan torpaqları aldı. Biz bunun həsrətini çox çəkdik, amma bugünkü gündə bu torpağı bizə qismət elədiyinə görə, bizə bəxş elədiyinə görə hörmətli prezidentimizə bu cavanlarla bərabər Molla Bayramlı kəndi adından çox minnətdarlığımızı bildiririk. Allah İlham Əliyevi qorusun, Türk dünyasını qorusun, Allah Ərdoğanı qorusun, onun sayəsində Türk millətini qorusun, Turan ordusunu qorusun ki, bu torpaqlara qayıtdıq. Bir daha bu torpaqların əsbəndində, arzusunda olan 1 milyon qaşqınlar ki, Qərbi Azərbaycanda var, Dərələzidə var, Göyçədə var, onlar da öz torpaqlarına qayıtsın. Yəqin ki, onların da arzuları bizim arzular qədərdir. Onlar da istəyər ki, böyüdükləri, başa çatdıqları, uşaqlıq həyatında daş oynatdıqları, qayanın üstündən tullanıb, çayda çimdikləri, soyuq çaylarda o deyir ki, həmən Kürdəm, Buzluçudakı mən Kürdəm dedikləri kimi biz də onların da arzuları için olsun, gəlsin belə gözəl bir yaylaqları görsün. Allah onlara da qismət eləsin. Allah bir daha prezidentimizi qorusun ki, belə bir plyajı bizə qismət eləyib. Bura var plyajı özləri düzəldi, bura var təbiət düzəldi. Gülə, çiçəyə baxanda heç plyajda belə haqq hesab yox. Bir daha hörmətli prezidentimizi Allah qorusun. Allah üstündə yar olsun, daim Azərbaycan xalqının prezidenti olsun, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Eşq olsun. Əmən əmiz. Əm oğlanlar, sağ olun, minnətdar əməzim əlim, çox sağ ol. Bugünkü gün mənim bütün özümün, məndən kiçik qardaşlarımın bütün xatirələrini gəlib burada yaşatdığınıza görə hamınıza minnətdaram. Bugünkü günə bura gəlməyimizə görə prezidentimizə minnətdaram. Böyük ordumuza minnətdaram ki, bugünkü gündə gəlib biz buraları gəzmişik, öz yekəldiyimiz, boya başa çatdığımız yurtları, yatdığımız yerləri gəzdik.
Hamınıza minnətdaram, sağ olun, prezidentimiz var olsun, yaşasın. Sibir qeyddim, Rəhman əminin toyu sarı yerdə Alagöllər yaylağında olubdu. Biraz yuxarıda, orada bayaqlarımda getmişdik. Onu bir xüsusi qeyd edək. 86-cı ildir, mən də uşaq idim, 4 yaşımız olardı. Buyuram oğlan bey. Hamımız xoş gəlmişik. Yenə dediyiniz kimi, böhrlər dedi ki, Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah ordumuzu qorusun, Allah prezidentimizi qorusun. Mən də 10 yaşında çıxdım Kəlbəcərə, 40 yaşında, 38 yaşında gəldim. Hamımız xoş gəlmişik. Allah daimi qədim eləsin. Amin. Yerimizdə bərqərar olmaq Allah nəsib eləsin. İnşallah. Buradan. Amin. Mən də əmim oğlunun dediyi kimi, Rəhmanın dediyi kimi, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canı sağ eləsin, Ali Başkanlığa komandamızı qorusun, İlham Əliyevə can sağlığı versin. Şükür bugünkü günə ki, biz də gəldik. 35 il bəlkə də bundan qabaq axırın səbəb bura gəlmişdim, indi gəldim, gördüm, çox köyrəldim. Sağ olun, Allah hamısının canı sağ eləsin. Gəncəlinin 4 yaşı var idi Kəlbəcərdən çıxanda, heç aranı xatırlamır. Amma indi Gəncəli biraz açıq deyim ki, tərəddüd eləyirdi Kəlbəcərlə bağlı. Amma indi məncə tərəddüdü qalmayıbdır. Çox gözəl, çox gözəl mənzərədir. Allah bu gözəlliyi bizə nəsib eləyən şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah ordumuzu qorusun, Ali Başkan komandanımızı qorusun. Onun daxili, xarici siyasəti nəticəsində bu günlərin biz burada sərbəst şəkildə öz el obamızda gəzirik. Öz təbiətimizdən istifadə eləyirik. Allah var eləsin. Amin. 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 Bir iki günə şükür. Şükür. Şükür çox. Salih belə vur belə elə plyajdır da. Bax belə gəşə. Hə, abdi. Hana bax belə. Bax. Gülə çiçəyə baxın ay cəmaət. Bax bu da gül çiçəyi.